Hörmətli izləyicilər. Ən son xəbərləri buraxmamaq üçün mütləq kanalımıza abunə olmağı, like qoymağı və bildirişi qoşmağı tövsiyə edirik. Avstraliyalı dünya şöhretli rəssam Sterlarkin qolunu 3-cü qulağı düzəldiblər. Estetik müdaxilə ilə 3-cü qulağı olan sənətçi gələcəyində yeni qulağını internetə qoşulan mikrofon yerləşdirməyi düşündüyünü bildirib. Minute xəbərinə görə 1996-cı ildən 3-cü qulağa sahib olmaq üçün səy göstərən Sterlark incə sənə təəccüblü olduğu qədər də maraqlıdı sözlərində deyib. Narahatlıq yaratdığından qeyri-müəyyənliyin çoxmənalılığı və insanın aldığı reaksiyalar insanları dünyanı başqa cür dərk etməyə sövq edir. İnsan olmağın nə demək olduğunu artıq bioloji quruluşunuz müəyyən etməyəcək. Sizə inteqrasiya olunan və sizin hissəniz olan elektronika buna qərar verəcək sözlərini dedi. Hörmətli izləyicilər, ən son xəbərləri buraxmamaq üçün mütləq kanalımıza abunə olmağı, like qoymağı və bildirişi qoşmağı tövsiyə edirik.